Axşamınız xeyir olsun, dəyərli izləyicilər. ARB xəbərin əsas buraxılışını izləyirsiniz. Studiyada Əsər Rzaxanlıdır. Prezident İlham Əliyev Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğana başsağlığı verib. Dövlət başçısı yol qəzaları nəticəsində çox sayda insanın həlak olması və xəsarət alması xəbərindən kədərləndiyini bildirib. Türkiyə prezidentinə həlak olanların ailələrinə və yaxınlarına, qardaş Türkiyə xalqına öz adından və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verib, yaralananlara şəfa diləyib. Serbiya prezidenti Aleksandr Vučić prezident İlham Əliyevə zəng eləyib. Telefon danışığı zamanı Vučić Azərbaycanla Serbiya arasında diplomatik münasibətlərin qurulmasının 25 illiyi münasibəti ilə dövlət başçısına təbriklərini çatdırıb. Serbiya prezidenti bu müddət ərzində ölkələrimiz arasında müxtəlif sahələrdə əməkdaşlığın uğurla inkişaf elədiyini, dostluq və tərəfdaşlıq münasibətlərinin qurulduğunu deyib, prezident İlham Əliyev müxtəlif sahələrdə əməkdaşlığın inkişafından məmnun bildirib. Azərbaycanın və Serbiyanın iki tərəfli və çox tərəfli əsaslarda həmçinin beynəlxalq təşkilatlar çərçivəsində uğurla əməkdaşlıq elədiyini vurğulayıb. Heydər Əliyev Fondu və Səhiyyə Nazirliyinin dəstəyi ilə Ukraynadakı vəziyyətlə əlaqədar bir qrup uşaq Bakıda reabilitasiya keçəcək. Bugün 7-17 yaş arasında olan valideyn himayəsindən məhrum 28 uşaq və onları müşahidə edən 4 nəzarətçi Bakıya gəlib, hava limanında qarşılanan uşaqlar xüsusi ayrılmış avtobuslarla Səhiyyə Nazirliyinin sanator-kurort reabilitasiya mərkəzinə aparılaraq yerləşdirilib. Burada 21 gün ərzində uşaqlara psixoloji və ehtiyac olduqda tibbi reabilitasiya xidmətləri göstəriləcək. Həm Çinin Ukraynadan gələn uşaqlar üçün mədəni proqram hazırlanıb, paytaxtın görməli yerləri ilə tanışlıq, o cümlədən Heydər Əliyev Mərkəzi, Qobustan Dövlət Tarixi Bədii Qoruxu, İçərişəhər, Suraxanı Gəmi Muzeyi, Atəşgah, Qala, Dövlət Tarix, Etnografiya Qoruxu və digər tarixi abidə və muzeylərə gəzintilər, eləcə də ekskursiyalar nəzərdə tutulub. Rusiyalı filosof və politoloq Aleksandr Duginin qızı Darya Dugina idarə elədiyi avtomobilin partlaması nəticəsində hadisə yerində həyatını itirib. İstintaq komitəsi Duginanın öldürülməsi faktı ilə bağlı cinayət işi açıb, istintaq hesab eləyir ki, cinayət hadisəsi əvvəlcədən planlaşdırılıb və sifarişlə hazırlanıb. İlkin məlumata görə, partlayıcı qurğu işə düşüb və nəticədə avtomobil alovlanıb. Nəqliyyat vasitəsinin Daryanın atasına məxsus olduğu deyilir. Qeyd edilib ki, o, qızı ilə səyahət eləməkdən son anda imtina eləyib. Avtomobilin Aleksandr Duginə məxsus olması əsil hədəfin onun olması sualı gündəmə gətirib. Qeyd edək ki, Aleksandr Duginin Rusiya prezidenti Putin ilə yaxın əlaqələri var. Onu tez-tez Putinin beyni adlandırırlar və prezident üzərində nüfuz sahibi olduğu deyilir. Dugin həmçinin Ukraynanın işğalının memarı və ya mənəvi atası kimi də tanınır. Ukraynanın işğalının memarı və ya mənəvi atasının cızdığı o işğal planı artıq 6 aydır ki, davam edir. Hər iki tərəfdən hər gün çox sayda insan həyatını itirir. Qurbanlar arasında hərbiçilərlə yanaşı mülki insanlar az yaşlılarda olur. Ukraynada müharibə başlayandan bugünə kimi Rusiya ordusu 45.200 əskərini itirib. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının yaydığı məlumata görə, ötən gün ərzində Rusiyanın daha 300 hərbçisi zərərsizləşdirilib. Rusiya son gündə ən böyük itkini Donetsk və Nikolayev şəhərləri istiqamətində verib. Eyni zamanda Rusiya ordusu müharibə ərzində 1912 tank, 4.224 zirehli döyüş maşını, 1028 artilleriya sistemi, 197 helikopter, 237 təyyarə də itirib. Baş qərargahın yaydığı digər bir məlumatda isə bildirilir ki, Ukrayna ilə sərhəddə Rusiya ordusu hava hücumundan müdafiə sistemlərini Belarus ərazisinə aparır. Rusiya Silahlı Qüvvələrinin hava hücumundan müdafiə sistemlərinin Belarus ərazisinə hərəkəti Volun və Polesi istiqamətlərində qeyd olunur. O da vurgulanır ki, Belarus ərazisindən və hava məkanından Rusiya ordusunun raket və hava zərbələri təhlükəsi hələ də davam edir.
Ukrayna Prezidenti Volodymyr Zelenski ənənəvi video müraciətində ölkənin müstəqillik günü ərəfəsində xalqı birliyə və mübarizəyə səsləyib. Bildirib ki, Rusiyanın ələ keçirdiyi ərazilərin işğalı müvəqqəti xarakter daşıyır və Ukraynanın qələbəsi yaxındadır. Zelenski bu ilki müstəqillik gününün unikal olacağını da deyib. Ukraynada müstəqillik günü avqustun 24-də keçirilir və bu tarix bu il Rusiyanın işğala başlamasının 6-cı ayına təsadüf edir. Biz düşmənin istənilən təxribatına müqavimət göstərmək üçün kifayət qədər güclü olmalıyıq. İşğalçıların bütün zərbələrinə, terrorlarına, Xarkov, Donbas, Azovstal, Mikolayev, Buça, İrpin və bütün şəhərlər üçün cavab verilməlidir. Hamımız kifayət qədər güclü duraraq Ukraynanın qələbəsinə nail olmalıyıq. Buna görə də biz bir yerdəyik. Bir-birimizə kömək edir, dağıdılanları bərpa edir, xalqımız üçün mübarizə aparır və Ukraynanı təmsil edənləri dəstəkləyirik. Rusiyanın Ukraynaya qarşı müharibəsi nəticəsində 373 uşaq həlak olub. Eyni zamanda 721 az yaşlı müxtəlif dərəcəli xəsarətlər alıb. Ukrayna Baş Prokurorluğunun Telegramdakı paylaşımına əsasən, müharibə zamanı az yaşlılar ən çox Donetsk vilayəti, Xarkov, Kiyev, Çernigov, Nikolayev, Lugansk, Xerson və Zaporojiyada zərər çəkib. Davam edək. Mütəxəssislər deyir ki, ölkənin qış aylarında yumurtaya tələbatı 3 milyon 600 min ədəddir. Yayda bu rəqəm 1 milyon azalır. Bazara daha çox yumurta çıxdığı halda alıcılıq qabiliyyəti azalırsa, deməli, qiymət də düşməlidir. Amma yumurtanın qiymətində təxminən 4 qəpiyə qədər bahalaşma müşahidə edilir. Bazarda ağ yumurta 16 qəpik, sarı yumurta isə 22 qəpiyə satılır. 16 qəpiyə satılan yumurtanın əvvəlki qiyməti 12 qəpik, 22 qəpikliyinki isə 18 qəpik ətrafındaydı. Yəni, yumurtanın bazar qiymətində təxminən 4 qəpiklik bahalaşma var. Mikrofonumuza danışmaq istəməyən satıcılar məhsulun topdan satış qiymətinin bahalaşdığını deyirlər. Onların sözlərinə görə, Sabirabaddan gətirdikləri yumurtanın istehsalçılara qiyməti artırdığından bu, məcburən piştaxta qiymətinə də təsir edir. İri supermarketlərdə də vəziyyət fərqli deyil. Bazarda 22 qəpiyə satılan sarı yumurta, iri marketlərdə 10 ədədi 3 manata. Bir ədədinin qiyməti isə 29-30 qəpiyə alıcılara təklif olunur. Kiçik marketlərdə isə kənd yumurtası 30 qəpiyə satılır. Satıcılar deyir ki, əsas bahalaşma ağ yumurtada müşahidə edilir. Siz o yumurtanı neçəyə götürürsünüz həmin o topdan? Haradasa əvvəl indi 1 qəpiyə qoyuruqdur, üstünə 17 qəpiyə gəlir, 16 qəpiyə, 18 ədə biz satırıq. Quş əti, yumurta istehsalçıları və ixracatçıları assosiasiyasının sədri Mürvət Həsənli bahalaşmanın əsaslı olduğunu deyir. Onun fikrincə, yem qiymətləri ilə yanaşı tələbatın da artması sonda belə bir nəticəyə gətirib çıxarıb. Sədr onu da bildirir ki, hazırda bir qutu yumurtanın topdan satışı 48 manatadır. Bu təbii bahalaşmadır. Dünya bazarında bilirsiniz ki, son dövrlər həm yem məhsullarının qiymətinin bir dəfədən çox qalxması təbii ki, Azərbaycana da təsir eləyir. Bundan bağlı yumurtanın qiymətinin qalxmasına təsir eləyir. Mart ayından bu günə kimi götürəndə bir dənə yumurtanın ortalama fabriklərdən çıxış qiyməti 8-10-12 qəpik arasındaydı. Burada da fabriklər çox ciddi ziyan eləyirdi və ölkədə anbarlarda həmin dövrlərdə 50-60 milyona yaxın yumurta yığılıb qalmışdı. Yem bazarındakı bahalaşma apreldən ölkəmizə təsir edib. Ekspertlər bunu Rusiya-Ukrayna müharibəsinə əlaqələndirir. İqtisadçı Xalid Kərimli deyir ki, yem ehtiyatı olan müəssisələr qiyməti stabil saxlaya bildiyi halda, yeni qiymətlərlə yem alan müəssisələrdə bu mümkün olmur. Toyuğun maya dəyərinin əməliyyat xərclərinin 70%-ni yem təşkil edir və bilgim də əsasən toyuq quşçuluqda istifadə olunan yem, buğda, qarğıdalı, soya məhsulları və digər bu kimi belə deyək, məhsullardan ibarətdir, proteindən ibarətdir və nəticə etibarilə həm buğdanın, taxıl məhsullarının, həm soyanın son 2 il ərzində kəskin bahalaşması, quşçuluq təsərrüfatları, istehsal edilən məhsulları zaman-zaman bazarın tələblərinə uyğun olaraq artırırlar və dəyişdirirlər. Qeyd edək ki, ölkədə 5 milyona yaxın yumurta istehsal edilir. Azərbaycanda yumurta üzrə yerli istehsal daxili tələbatı 130% ödəyir. Bundan başqa ixrac da edilir. Bu ilin martında Qətər, Birləşmiş Ərəb Əmirlikləri və Əfqanistana Azərbaycan yumurtası göndərilib. Fidan Məmmədli, İlham Hikmətoğlu, ARB xəbər.
Günün ikinci yarısında Cəlilabadın Göytəpə şəhər bazarında qeydə alınan güclü yanğını təxminən 2 saat əvvəl söndürmək mümkün olub. İlkin ehtimallara görə yanğın 3 mərtəbəli tikilinin 2-ci mərtəbəsindəki kafedən başlanıb. Daha sonra alov ətrafdakı tikillərə və dükanlara keçib. Hadisə yerinə Cəlilabad və Göytəpə yanğınla mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Ümumilikdə 1300 kvadrat metrlik ərazidə fərdi sahibkar məxsus 20 dükan və 3 mərtəbəli ticarət mərkəzi tamamilə yanıb. Cəlilabad Mərkəzi Rayon Xəstəxanasından verilən məlumata görə Dövlət Yanğına Mühafizə Xidmətinin 2 əməkdaşına hadisə yerində tibbi yardım göstərilib, onlardan biri yüksək qan təzyiqi ilə, digər isə çiyin nahiyəsinə od düşdüyü üçün yanıq xəsarətlər alıb. Fövqəladə Hallar Nazirliyi Siyəzən və Şabrandakı yanğın hadisələrindəki son vəziyyətə dair xəbər yayıb. Bildirilir ki, mürəkkəb relifli dağlıq meşəlik sahələrdə baş vermiş yanğınlar tam söndürülüb. Yanğınlar nəticəsində ümumilikdə 40 hektar ərazidə meşə və meşə ətrafı sahələr yanıb. Şəkidə dağlıq ərazidə başlayan yanğın da artıq söndürülüb. 6 hektar sahədə kol-kos, quru ot və quruyan ağac kötüklərinin yandığı qeyd edilir. Oğuzun Calud kəndi ərazisindəki əkin sahələrində başlayan yanğının söndürülməsi istiqamətində isə işlər davam elətdirilir. Hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yerli qurumları Dövlət Yanğına Mühafizə Xidmətinin əməkdaşları ilə birgə alovun söndürülməsi və yaxınlıqda yerləşən meşə ərazisinə keçməsinin qarşısının alınması istiqamətində tədbir görür. Digər xəbərlərlə davam eləyək. Rusiyanın Ulyanovsk vilayətində mikroavtobusun qəzaya uğraması nəticəsində azı 16 nəfər ölüb, 3 nəfər xəsarət alıb. Hadisə vilayətin Nikolayevsk rayonunda qeydə alınıb. Daxili İşlər Nazirliyinin regional idarəsindən verilən məlumata görə ağır yük maşınının sürücüsü qarşıdan gələn zolağa çıxaraq mikroavtobusla toqquşub. İlkin məlumata görə mikroavtobusda Qazaxıstan vətəndaşları olub. Hazırda Rusiya Fövqəladə Hallar Nazirliyinin əməkdaşları hadisə yerindədir və hadisənin səbəblərini araşdırır. Türkiyədə baş verən iki yol qəzasında ölənlərin sayı 35 nəfərə çatıb, 57 nəfərin yaralandığı qeyd edilir. Türkiyənin Mardin vilayətinin Derik rayonunda baş verən zəncirvarı qəzada ölənlərin sayı 20-yə çatıb. Həyatını itirənlər arasında az yaşlılar da var. Qəzaya ilk olaraq əyləci boşalan və iki avtomobillə toqquşaraq aşan gübrət yüklü tır səbəb olub. Hadisə yerinə tibbi işçiləri, xilas etmə xidmətinin əməkdaşları və polislər cəlb edilib. Yoldan keçən vətəndaşların da qəza yerinə toplaşmasından sonra gübrət daşıyan başqa bir yük maşını əyləcinin partlaması səbəbiylə sürətlə kütlənin içinə doğru hərəkət edib. Qəza yerində olan insanların təşviş və qorxu içində qaçdığı vaxtda tır yaşayış binasına çırpılaraq dayanıb. Bölgəyə çox sayda təcili tibbi yardım briqadası cəlb olunub. Qəzada yaxınını itirən hadisə şahidi Veysi Danış baş verənləri belə nəql edib. İlk kaza olduğunda biz burada yararlılara müdahale ediyorduk. O anda işte 3 kişiyi gördük vefat edeni. Ondan sonra kalabalık toplanınca tabii ki ilk kazada 3 kişiyi gördüm yani benim gördüm. Daha fazlaydı tabii. O arada zaten bizim bir tane yeğen de vefat etti. Biz onunla ilgilenirken tabii kalabalık oldu o esnada. Bir baktık yukarıdan ses geliyor, korna sesi. Meğerse ikinci tır freni patlamış. Tabii çok süratli bir şekilde kalabalığın içine daldı. O esnada işte ortalık katliam oldu yani. Türkiyədə çox sayda insanın ölümü ilə nəticələnən daha bir zəncirvari ağır yol qəzası avqustun 20-sində Qaziantep-Nizip yolunda qeydə alınıb. Yüksək sürətlə hərəkətdə olan minik avtomobili idarə etmədən çıxıb və dərəyə aşıb. Qəza yerinə yanğın söndürənlər və tibb işçiləri cəlb edilib. Xilas etmə işləri davam edərkən qəza yerindən təxminən 200 metr aralıda başqa bir sərnişin avtobusu aşıb və sürüşərək birinci qəza yerində olan insanların üzərinə düşüb. Zəncirvari qəza nəticəsində azı 15 nəfərin öldüyü, 22-sinin isə yaralandığı bildirilir. Qeyd olunub ki, dünyasını dəyişənlərdən 3-ü tibbi işçisi, 3-ü yanğın söndürən, 2-si jurnalisti. Jurnalistlər yaralıları kömək edərkən həyatlarını itiriblər. Xəstəxanaya çatdırılan yaralılardan 9-unun vəziyyətinin ağır olduğu, 12-sinin isə evə buraxıldığı bildirilir. Bütün
ülkemizin Ardahan'dan Edirne'ye kadar hem yası hem de acısı bugün derikti. Bugün sabah da yine Gaziantep'te elim bir trafik kazası, acı bir trafik kazası oldu. Cumhuriyet Savcılığımız soruşturmayı sürdürüyor. Hem kolluk güçlerimiz de soruşturmayı sürdürüyor. Biz bütün devletimizin imkan ve kabiliyetiyle birlikte kazazedelerimizin ve ailelerimizin yanındayız. Gözaltı konusunda ikisi de yaralı. Onlar şeydeler, hastanedeler ve tedavi altındalar. Ve iki de gözaltımız var. İki şoför. Prezident Recep Tayyip Erdoğan Twitter hesabında hər iki qəzada həyatını itirənlərin yaxınlarına başsağlığı verib, yaralananlara şəfa diləyib. Hindistanın şimalında və şərqində daşqınlar və torpaq sürüşmələri nəticəsində ölənlərin sayı artıb. Son 3 gündə təbii fəlakət nəticəsində azı 50 nəfər həlak olub. Uttarxand ştatında 4 nəfər həlak olub, daha 13 nəfər itkin düşüb. Qonşu Odisha ştatında səlahiyyətlilər aramsız yağışlar zamanı 6 nəfərin öldüyünü qeydə alıb. Bu ştatda fırtına 800 min insana zərər verib, minlərlə sakin evlərini tərk eləmək məcburiyyətində qalıb. ...21 avqust beynəlxalq terrorizm qurbanlarının anım günüdür. Ermənistan dövlətinin, həmçinin erməni diasporunun maliyyə və təşkilatı yardımı ilə Azərbaycana qarşı apardıqları terror müharibəsi dünyada yaşanmış ən dəhşətli teraktlardan hesab edilir. Azərbaycanın Dağlıq Qarabağ bölgəsi və onun ətrafındakı 7 rayonun işğalı zamanı erməni silahlı birləşmələri hərbi əməliyyatların getdiyi ərazilərdən xeyli uzaqda, dinç əhali yaşadığı yerlərdə terror aktları təşkil edib. Nəticədə minlərlə günahsız insan həlak olub. Bu hadisələrdən təxminən 30 il sonra 44 günlük vətən müharibəsi zamanı dəyişməyən erməni xisləti yenə özünü biruzə verdi. 2020-ci il həm də Ermənistanın Azərbaycanın mülki əhalisinə qarşı törətdiyi hərbi cinayətlərlə tarixə düşdü. 20 yanvar 1990-cı il. Qanlı yanvar gecəsi kimi tarixə düşən hadisədə 82 nəfər amansızlıqla öldürülüb. Keçmiş Sovet qoşunlarının qanunsuz yer edilməsi nəticəsində Bakıda və ətraf rayonlarda 131 nəfər öldürülüb, 744 nəfər yaralanıb. 9 yanvar 1991-ci il. Maladyoj Azərbaycana qəzetinin müxbiri Salatın Əskərova və 3 hərbi qulluqçunun olduğu avtomobilə silahlı hücum nəticəsində 4 nəfər qətlə yetirilib. 20 noyabr 1991-ci il. Xocavəndin Qarakənd kəndi yaxınlığında Mi-8 vertolyotu atəşə tutulub. Nəticədə vertolyot heyəti və sərnişinlər ümumilikdə 19 nəfər həyatını itirib. 28 yanvar 1992-ci il. Ağdam-Şuşa marşrutu ilə uçan Mi-8 mülki vertolyotunu Şuşa şəhəri yaxınlığında erməni terrorçuları atəşə tutub. Nəticədə çoxu qadın və uşaq olmaqla 44 nəfər həlak olub. Erməni silahlı birləşmələri 1992-ci ildə Kərkicahan qəsəbəsində, Xocavəndin Qaradağlı kəndində dinc Azərbaycanlıları soyqırma məruz qoyub. 1992-ci ilin fevralın 26-sında Xocalıda 20-ci əsrin ən dəhşətli terror aktı törədilib. 613 nəfər dinc sakin qətlə yetirilib, 650 nəfər isə yaralanıb. 1989-cu ildən 1994-cü ilədək Ermənistanın birbaşa təşkilatçılığı və ya dəstəyi ilə Azərbaycanın müxtəlif bölgələrində törədilən terror aktlarında ümumilikdə 2000-dən çox insan öldürülüb, minlərlə soydaşımız ağır xəsarət alıb. Azərbaycan uzun illər erməni terrorundan əziyyət çəkir və təəssüf də qeyd etmək lazımdır ki, burada biz beynəlxalq qurumların kifayət qədər qəti yanaşmasını da görmürük. Bugün ümumiyyətlə Ermənistan təkcə Qarabağda yoxdur, yəni bir çox ölkələrində müxtəlif terror hadisələrini törətməklə məşhurdur və hesab edirəm ki, bu məsələyə də dünya birliyi kifayət qədər dəqiq və konkret mövqe bildirməlidir. Ermənistanı bu əməldən çəkindirməlidir.
Dinc Azərbaycanlıların sıx toplaşdığı Bakı metropoliteni də zaman-zaman terror dəstələrinin hədəfinə çevrilib. 1994-cü ilin martın 19-unda 20 yanvar stansiyasında törədilən partlayışda 14 nəfər həlak olub, 49 nəfər yaralanıb. Həmin ilin iyulun 3-ündə Bakı metropoliteninin 28 may və gənclik stansiyaları arasındakı elektrik qatarında partlayış baş verib. 13 nəfər həyatını itirib, 42 nəfər xəsarət alıb. Hər iki faktın araşdırılması zamanı Ermənistan dövlətinin birbaşa təşkilatçılığı ilə həyata keçirildiyi bəlli olub. 2009-cu ilin aprelin 30-u da Azərbaycan üçün təqvimin ən ağır günlərindən biri hesab olunur. Həmin gün Dövlət Neft və Sənaye Universitetində baş verən qanlı terror hadisəsində 12 nəfər ölüb, 13 nəfər yaralanıb. Torpaqlarımızın işğalı dövründə də cəbhə bölgəsində Ermənistan dəfələrlə atəşkəsi pozub, dinç sakinlərə, uşaqlara, qocalara atəş açıb. 44 günlük vətən müharibəsinin gedişatı boyu hərbi əməliyyatların getdiyi ərazilərdən yüzlərlə kilometr uzaqda yerləşən Gəncə, Bərdə, Tərtər, Naftalan şəhərləri dəfələrlə qadağan olunmuş silahlardan atəşə tutulub. Bu hadisələr zamanı qadınlar, uşaqlar və yaşlılar da olmaqla yüzə yaxın dinç sakin şəhid olub. Ermənistanın törətdiyi hərbi cinayətlərin layiqli cavabı isə döyüş meydanında verildi. Azərbaycan ordusu tarixi zəfərə imza atdı. Hazırda Azərbaycan nəinki öz ərazi bütövlüyünü qoruyur, eyni zamanda regionda daimi sülhün və sabitliyin təmin olunması üçün beynəlxalq terrorizmlə mübarizə aparır. Təbii ki, son qisas əməliyyatı, antiterror əməliyyatı bir daha Ermənistana, eyni zamanda Ermənistana havadarlıq edən qüvvələrə göstərmiş oldu ki, Azərbaycan beynəlxalq hüququn aliliyinin tərəfdarıdır. Heç bir halda terrora və terrorçu qruplaşmaların fəaliyyətinə icazə vermir. Biz buna qarşı həm dövlət səviyyəsində, həm xalq səviyyəsində mübarizə aparırıq. Qisas əməliyyatları bir daha onu göstərdi ki, bölgədə qalan qanunsuz Erməni silahlı dəstələri buradan çıxmalıdır. Terror hadisəsi əgər olarsa, əgər yenidən təkrarlanarsa, Azərbaycan dövləti ən sərt şəkildə bunun qarşısını alacaqdır. Beynəlxalq terrorizm qurbanlarının anım günü BMT Baş Assambleyasının 2017-ci il 19 dekabr tarixli qətnaməsinə əsasən təsis edilib. Hər il 21 avqust tarixi bütün dünyada qeyd olunur. Bugünün əsas məqsədi terror qurbanlarına və ondan zərər çəkənlərə dəstək olmaq, hüquq və əsas azadlıqlarının qorunmasına təkan verməkdir. İlahə Məmmədova, Manaf Əzizli, ARB Xəbər. Dövlət İmtahan Mərkəzi rezidenturaya qəbul imtahanının ikinci mərhələsi və dövlət qulluğunda inzibati icraçı vəzifələrə aid olan qruplar üzrə test imtahanı keçirib, prosesin idarə olunması üçün mərkəzdə operativ qərargah fəaliyyət göstərib, müntəzəm olaraq imtahan keçirilən binalarla əlaqə saxlanılıb və imtahanın gedişi nəzarətdə olub. Avqustun 22-sindən etibarən imtahan protokolları və cavab kartlarının emalı aparılacaq, nəticələr yaxın 2 gün ərzində elan olunacaq. Bizim bugünə çatdıracaqlarımız bunlardan ibarət idi. Diqqətiniz üçün təşəkkür edirəm. Sabah eyni saatda yenidən burada olacağıq. Gecəniz xeyirə qalsın.